Vaxtınız xeyirli olsun sevgili və mühtərəm əziz seyircilər. Türkmen TV kanalından Səsiniz proqramı sizinlə davam etməkdəyiz. Tabii bugün də olan yeni bir bölüm. Kərkükdə olan gənclər, Kərkükdə olan xiricilər tabii. Məhəd və həndəsə tərəfindən bugün tekrar barabar toplanıblar və muhafaza cəddəsində buralıqda çıxıblar. Öz haqlarını təyin tərəfindən istemek zorundadılar. İnşallah buraya bir göz atarıq ve sizinle devam eder. Bizlerden ayrılmamız. Bəli, biz bugün məhəd və həndəsə və vəqud taqat cəmiyyətə çıxmışıq. Bizim istəmağımız təyindir, 2 aydan fazladır burada dururuq. İçəridə gündə mühafız cəmiyyət yolları, gəlin müməthilliyiz kimdir, buyurun girin içəriyə. Girin içəriyə, cəmiyyət girin 3 saat içəridə qaldı. Yen ben zor özlerine, yen bir kitap verir özlerine. Hepsi bu boş hakikati. Daimen gelip bize boş hakikati kitap verir. Kitaba baksan hiç te'in etmanla ben zamiri. Yani bir kitap bir mevzu yok içinde. Kitap yedir bizim için, diri bize git filan ne abi yanına. Bale buyurun indi işim bitti ya o da muhafız. Gelin filan ne abi yanına. Koy diyak ben mesela Türkmenim. Türkmen ne abilerinden başlayalım koy. Türkmen ne abi yanına gelirim bir tane kavur beni. Dört tane yedin geçmiş hıyallarına kavur beni. Bir tane yanına gelirim derim ben mukabele etmem, intikabatım var, meşgulam. Ben adı verebilmem doğrusu. Adı verebilmem ben ise doğrusu. O yüzden bilsen, yani vazakamız iyi daha ki. Bale. Bir tane mukabele etmem ben, bir tane kavur ben. Bir tane derim ben intikabatımız var, mukabele edebilmem haliyen. Sağdan meşgul intikabattan. Yani ben sana edebilsem bana diyorsan intikabat vakti ses ver bana. Akhir bu şey de olmaz. O bir kavmiyetlerin, nevabilerin de aynı hakikati değiller bize. Yani bu hareket olmaz. Toksa da Türkmen de bize bu hareketler diyorlar. Yani ben Türkmen'im bu hareket ediyorum sana. Bizimden üç taifeden, üç kavmiyeden burada var. Herkes öz nabiyana gitti. Kimse diyemedi bize, buyurun gelin, siz bize ses verdiniz. Yabamlansınız siz. Olmaz biz intikabat vakti sen gelesen bana diyesen, vallahi ben intikabatı, bali, kalkın, ses verin bize. Ses verdim sana. Sonra, ala. İki ayda bu güneşte durmuşuz, biz kimse bakmıyor bize. Bu hal değil ki bu abi, hayat. Əzizim, siz bugün çıxıbsınız, təyinistisiniz. Ərəxin müvazənəsindən xəbəriniz var məsələn, yəni müvazənə hələ qurulmayıb, 2020 malı, 2021 ayıdır. Vəzən, Ərəxin vəzən də yəni görürsünüz, rətib təxir olmağından da. Bəli abi, vallahi mən bildiğimcə, əzməydi dağış vaxtı neft alındım, əyin belə biləm 17 dolara. İndi qalxıb 40 dolara, nə etsə rətib yoxdur? Rətib nə etsə yoxdur, məl-əlim mütəqaədlər kəsində, bilmirəm. Muazzaf nə etsə bunu zədə almırıq? Yəni, mən bu şeyi anlamıram. Sonra indi sən ilbaşı qaydıyor, müvazənə, yəngi müvazənə qaydıyor. Biz bir müşkiləmiz yoxdur, yəngi müvazənə edəsələr qalasız, müşkiləmiz yoxdur. Bəli, gözləyəm. Amma yəni, siz bəklisiniz bir vəudət özlərinə? Vallahi biz bəklirik, bəs bu bənzəkədən biz bezar olduq. Yəni, mən indi, yəni, ürəqim yanır bu həkatı deyirəm sənə. Yoxsa mən mızbır dəqiləm gündə burada dururum. Birinci gün, ikinci gün, bir həftə gələm burada dururam. Bir kitab verdim, mənə işim yerim, mən durmam burada, həyatımda. Mən işim nədir burada? Bəs biz çox ətəbimiz var, Türkmen nabilərimizə. Yedirik yanına kimsə müqabilə etmir bizimlə. Filəndir, mənə intikabət vaxtı da məşğul olam. Bu hakikati hiç məqbul dəqi. Sevgili əziz seyircilər, bəlkə bir gündə arkadaşlar konuşduqları gibi olan buralıqdan istədiqlərinin
təyindən dolayı və aynı vaxtda da hitablar da var olan Türkman naiblərinə vaqiən sözlərinə görə getdilər qapı çalmağa. Birisi Qahub özlərinin, birisi Bəkiləmir özlərinin, o birisidir mənim seçim o zamanıdır, ondan sonra gəlin. Yəni çeşitli özürlər qururlar bunlar üçün, bunları yola salmaq. Bunlar da bu günəş altında, bu soğuk altında kalmaqları, durmaqları bir səbəbi var, bir amacı var. O da təyin, o da öz haqlarını istəmək üçün. Və ricamız budur, Türkman naiblərdən, bəlkə bunlara da bir göz atsınlar. Yəni bizim Türkman gəncləri burada durarkən, onlara da bir göz atın, onları yanınıza çəkin, bir anlayın dərdlərini. Azdan çoxdan bir şey de yok isə, alaqal qapını açın, bir istikan çaya, dəvət eləyin özlərini, ondan sonra yola salın. Yenə deyəsən, baba bizə qanşarlardı. Abi biz ki aydınma da araya çıkmışıq, indiyə qədər bir nəticəyə yarışmadıq. Növbələrə gedirik, adlarını istəmirik zikr edəğini. Kiminin şurtası bizi yola salır, kiminin məktəbi yola salır bizi. Kimsə gəlmir bura, burada 3 komiyonu da araya çıxıbdı, indiyə qədər bir məsul çıxmadı bizim için. Mahafaza her bir ayda bir kitab edir bizim için, o kitabda nə sadır var, nə var, nə bir şey var, valla bağda da rafiz etdim bunu. Bu ha zamana qədər belə gider. Bir məmləkətdə müzahirə olanda bu nə anlama gəlir, bu anlama gəlir, idən bir böyük bir şey vardı. Biz ki ayda burada müzahirə qurmuşuq, kimsə bizə bir marhaba demir. Çarşıda acəbənizə məsul vardı. Bu məsullər haradadırlar? Bəs intixabat vaxtı görürük özlərini. Ha zamana qədər bu bədə gedəcəkdi. Yəni biz nətə nəbid olandıq. Və iadə edirəm özünü. Nətə nəbin yanına getdik. İndiyə qədər nə bir məktəbə, nə bir xəbər gəldi bizim için. Nə bir şey verdilər bizə, nə bir söz verdilər bizə. Nə bir gəldilər durdular bizimlə. Acaba biz millətləri dəqiliq. Biz bunların seçmə adlarını yazmadıq, çıxartmadıq bunları bizim başımıza. Yəni biz bunları çıxartdıq bir gündə bu hala qalaqın. Ha zamana qədər bu bədə sürəcəkdi. Durmağımız burada nəncə sürəcəkdi? Vallahi bir durmağımız burada sürəcəkdi. Hətta bir məsul gəlsin bizim için. Hətta bir baxalım biz seçdiklərimiz insanlardan bir dənə gəlsin bura. İndiyə qədər bir dənəsini görmədik. Yəni təəccüb edirəm, mən bunları ha zaman görəcəyəm. Biz ha zaman görəcəyik. Kaşık millət olaraq. Ha zaman bunları görürük, bilmirik. Sonradan mühafizə indiyə qədər bizim için bir şey etmədi. Dağzan adı veririk özünə, dağzana 200 adı oldu. 200 veririk, 300 oldu. Bu adlar hardan gəldi? Yəni bilmirik, bir həll istəyirik sizdən, sizin vasitəvizdən. Yəni bir həll etsər bizim için. Olmayacaqdı belə. عليكم السلام ورحمة الله. أهلا وسهلا عينك. أم أيضا مضاعف. نعم احنا خريجين طلاب معهد تقني كركوك وأيضا كليات الهندسة، صار لنا تقريبا أكثر من شهر على هاي الحالة بهالحار والشمس، عايفين ناسنا وعوائلنا وبيوتنا في سبيل نحصل جزء يعني من حقنا اللي هو التعيين. يعني الى متى هاي وكله وعود، في وعود كاذبه يعني كل يوم بدنا نطلع يقولون لنا اليوم باكر اليوم باكر وعلى هالحاله هاي، يعني ما نعرف هذا الوعد ايش وقت، ما نعرف يعني وصلنا الى هذا الحال. طبعا واحنا نشكر جدا قناتكم وقناه التركمانيه المحترمه لانها دوما السباقه في ايصال صوت الحق، صوت المظلوميه، صوت الشارع العراقي، ونتمنى هذا الصوت يوصل إلى مسؤولين، إلى نواب، إلى السيد المحافظ، لأن قبل حضرتكم همي أنا تقابلنا أكثر من قناة وحكينا وسولفنا وطلعنا، ولحد الآن ما حد ما جاي يطلع يسمعنا، ما حد ما جاي يطلع يلبينا ندانا. يعني إلى متى هاي الوضعية؟ ملينا، تعبنا، شهايدنا عفناها، يعني إلى متى؟ هاليتنا تعبوا علينا، ياما وياما سهروا، ياما وياما صرفوا، يعني إلى متى؟ خلي يسدون المدارس، خلي ينهون الدراسة، خلي ينهون كل شيء، لأن وصلنا الحد إلى الأسوأ، خلي يلقوننا حل. فنتمنى، نتمنى من قناتكم ونتمنى من رئيس الوزراء السيد مصطفى الكاظم المحترم والسيد راكان الجبوري أن يلقاننا حل. خريجي ما حد يتقنين هاتوني اللي يرد دواي ما في خو معناك إن دواي حقي خو معناك إن دوا كارين حلك ما بمكن أتيم بوتشو زواب ما نادا نوا دوا كارين لبلا ما تاران صن زاد دواي لكن مقابلة ممكن نان بدنك ما نوا ك
كتابه كمان لجوره ما نوي موافق الا سر بكريا ايما صاحبي حقين ايما مزاره ما كردوا نا وكان ايما موافق الا سر نكراوا شنو ناوي انت كردوا او نا وانا يكم وجبه موافق الا سر كراوا حق ايما خراوا داوي حقي خو ما نكين داوي ما فيك خو ما نكين ارا هم بيكوين كرد عرب تركمان يتي فرقين يا هم ما بويك داوا كاري هاتوينا و داوا كارين لا همو پلمان تاران بیان بدنگ بانو سار سرک مامو کنم زور سوز سيقول عزيز سيرجل دوام يدير خصيصاً لطبيب العلاقة طولان قادنلار da tabii buralarda hazır olublar. Kızlar ki xirişdilər. Bugün də buralarda barabar qatılıblar. Qardaşları ilə oğlanlardan barabar öz haqlarını istəmək için. Görüşlərini də alaqın. Selam aleyküm. Aleyküm selam ve rahmə. Əhlən və sələn. Maharat. Və mutalabatun. نعم اليوم احنا نحن واقفون هنا امام مبنى المحافظه نرجو من السيد المحافظ والنواب كركوك بان يقدروا وقفتنا هذه امام المبنى ونحن واقفون صامدون وارجو من حضره السيد المحافظ بان ينظر الى تعبنا ووقفتنا ونحن من جميع القوميات وارجو لماذا بان اخذ الوجبه الاولى 200 من المعهد ولماذا لم يأخذ الوجبة الثانية التي كانت ملحق وهي كانت يعني الآن وجبة قليلة ونرجو من حضرة المحافظ النظر إلينا والنواب المسؤولين ورفع كتابنا. نعم نشكر احنا المحافظ على تقديره وعلى وقفتنا هنا لأنه وافق على طلبنا لكن الإجراءات توقفت لماذا لا نعرف. نحن نرجو من حضرة السيد المحافظ النظر في أمورنا ونحن نبقى صامدين إلى أن يحقق مطالبنا وهي التعيين لأننا نريد فقط ملحق مع المجموعة الأولى ونحن خريجين من السنوات السابقة ومن العوائل المتعففة وحتى أكثريتهم ليس لديهم الأجور الزهيدة يعني لماذا لا ينظرون إلى هذه الناس لماذا لا ينظرون إلى هذه الجهود المبذولة هل نبقى لماذا كل هذا. أرجو من السيد المحافظ بالنظر إلينا نحن أبناءه نحن لا يمثلنا أحد في كركوك إلا السيد المحافظ. اليوم أنتم خروجكم يعني اللي قبلكم اللي ظهروا أخذوا قبلنا الظاهرة وأخذوا حقوقهم اللي أنتم ليش ما شاركوا؟ إحنا كنا وياهم وإحنا عندنا حضور وتسجيل يوميا موجودين هنا واقفون واقفون ونحن واقفون وصامدون نرجو من حضرات السيد المحافظ تحقيق العفو مطلبنا الى هو التعيين اكثر اكثريتهم يعني تاركين بيوتهم ومتضررين ولديهم عوائل ولديهم اطفال ولديهم معيشه يعني الشخص الذي متخرج له كل حق يقدم الى التعيين يعني كل انسان تعبان على نفسه له حق التعيين وخاصه المعاهد يعني لو صراحه يلغون المعهد خلي يشيلون المعهد اصلا لا يخلوه ليش بس يخلون كليات حتى يقولوا كليه انت لك حق بالتعيين المعهد ما له حق بالتعيين خلي يشيلون اصلا المعهد لا يخلون دراسه معهد حتى احنا قلنا نخلص معهد سنتين على مود حتى بسرعه نتعين شو خلصنا معهد ظلينا سنين نعاني وحتى ويانا سنوات سابقه 2003 و2004 اللي وياكم العفو المظاهرات او الاعتصامات السابقه للكليات والهندسه هذول تعينوا مثلا تعينوا وانطاهم حقهم بس احنا ملحق وياهم تعينوا بشركه النفط كلهم تعينوا يعني احنا نطالب بحقنا هاي الشباب يعني عايفه عوائلها ومتبهذله على مود شنو على مود تطالب بحقها مو صحيح كل انسان هنا أنا واقف تعبان على مود يريد حقه في سبيل التعيين يعني احنا لو تقولون لو تنطونا التعيين لو يعني لازم يسوون لنا حل
لازم نستمر احنا، اذا ما يسوونا احنا راح نستمر طول السنين. راح يكون ثابت. تبقى استمرار، واحنا اكو عندنا حضور يوميا ومن جميع القوميات، ما عندنا اي تفرقه الحمد لله، والحضور يمكن يزداد. واحنا باقين مستمرين، نرجو من السيد المحافظ تلبية طلبنا اللي هو التعيين، ومن النواب الكرام يستمر، يعني نشوف الكتاب الاجراءات وين صارت. تسلم عيني، شكرا، اشكر السيد المحافظ والنواب الكرام. شكرا سيوغي العزيز سيرزل بلكي احنا بيون دا خون اشتغي قبل قادم نارم برسل بيون دا بلار قاتل مغلار بيون بلار دا هر زمان برالقتا حاضر olurlar اما بلاردان دولاي بلارن دا öz حقلاري yandı çünkü geçen vacibeden dolayı olan külliyeler olan o mahadler ki sözlerine göre özler de katılmışlar ama o adlar çıktığı adlardan tek bir adları yoktu hiçbirisinin. Neden? Çünkü bunlara zulm olundu. Bunlar da o zulme karşı bugün de tekrar çıkıplar. Öz haklarını istemek. Onlara da onlardan onlar gibi yani olsun hakları. Bugün de onlar için ne çıktıdırlar? Bizler için de o haklar çıksın. Şimdi az ise çok ise. Bizim bugün bunların da tabii görseviz yani sayıları, fiyatları, adetleri azdı. Yani istedikler de bu adede göre inanmıyorum yani Sayın Vali bunları çok görür. İmkanı var ise bunlara da bir göz atsın. Bunları için de bir küçük bir yer tertip etsin. Ta ki bunların da öz hakları, öz yorgunlukları boşa gitmesin. Sizinle devam edelim. Ali abiye biz muhafız geldi. Muhafız şişer kitap etti bizim için. Şişer kitap etti bizim için ne için? Bu zedanı, zedanı tutmuyor hatta. Bu biz takriben bu 20 gündür biz muvaffaka istirik özünden. Muvaffaka etmir bizim için muhafız, vazirden. Biz matalibimiz neydi? Maham muhafızdan. Muvaffaka yatırsın vazirden, vazir nafıttan. Biz özümüz yani çoktandan da bitirmişiz yani. Yani var bizimden 2010'dan bitirip var, 2003'den bitirip, 2005'den. Biz matalımız sırf tayin olak. İşte gittik nöbler yanına, bazı istikbal etti bizi. Ha, istikbal etti bizi, biz nerede bir şey etmedi bizim için. Dedi müzahar edelim, istimrar edelim müzaharada. Biz onca istirik muvaffakamız muhafızdan, ki vezirden muvaffakı yatırsın. Ha, nöblerimiz de katılsın bu işe, mutabi etsin işimizi. Çünkü biz şimdi muhtacız gözlerine. O çok memnunum sizden. Yani siz de bir günde bir dar gündesiniz. Dar günde olduğunuz zaman döneceksiniz olan milletvekillerine. Onlar da sizler için bir destek olsunlar. Tamam. Sevgili Aziz Seyirciler tabii işitiğimize göre bugün de bunların öz haklarını, bunlar öz istediklerini olan basit bir haktı. O da tayin diye gittikleri sözüne göre bazı milletvekilleri yanına. Tabii onlar da söz verirler özlerine. Ama bakak daha görüşmeler olarak. Selamun aleyküm. Selamun aleyküm. Allah'a kalli küsselmek. İhne mutazahiri min harici kullül aksam el-hendesiye ul-ma'had. ظاهرنا هذا مو أول يوم ولا ثاني يوم، أشهر وأيام، وللأسف إدارة كركوك ما لقت لنا أي حل. منا الناشد من خلال منبركم الكريم، من خلال قناتكم الكريمة نواب كركوك، اللي احنا 12 نائب، وينهم؟ خلي يجون يوقفون ويانا، احنا مو أبناء مثل أبنائهم، نريد منهم وقفة جدية يسوون حل لهذول الشباب إن شاء الله. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Biz bugün burada müzahara ediyoruz. Birinci günde diyoruz. Biz bundan evvel de çıkmışydık. Bizden bir vacibe aldılar. Ondan sonra muhafız özü için takriben 200 ad aldı. Bizim hakkımızı yedi. Hendeseyden mahat tevahidi bizimle. Muhafız geldi farz yetti üzerimize bunca adet dedi. Ondan fazla almam özünü. O bir adetleri özü için yapardı. Dedi aklını vahim aldı. Özü bir kadaktan da yaptı özünü. 200 ad bizden geldi. Şimdi o 200 ad almasaydı bizden özünü. Biz hafızımız böyle diyoruz. Bizim de aldığımız çıkmış birinci vacibeydi. Zaten yani o Temmuz'un, o Ağustos'un sıcaklığında biz tahammül ettik o yüzden. Ama maalesef şimdiye kadar bir hal tapmadı. Kitaplar yettiler bizim için, şimdiye kadar cevabı gelmedi. Bu da 25 gün oldu, 26 gün oldu. Bir kitabımız geldi, hizareye şimdiye kadar cevap gelmedi o yüzden. Nuhabiler yanına gitti, bu aziz istikbal etti, bu aziz istikbal etmedi. İşte dile getireceği bir şey ama belki de o zaman. Yani 3 nabımız var bizim burada çarşıda. Ama maalesef gelen şimdiye kadar istikbal eden bizim 3 nabıydı. Yani
bir hal istiyor biz bizim için burada. Yani burada işlerini koyuplar, her şeylerini koyuplar. Adam var, ev uşağı da var, yaptı burada yatır, burada kalır. Ama şimdi yakalı bir hal olmayacağı için hepsi karıştı sanmış. Bazı var 2010'dan karıştı, 2003'ten karıştı bizimle. E burada ne şeyle kaptahtada tayin olmasın? Başka iş yok. Yazıya gelsen iş yok. Tayin yok. Bir genç ne edecektir? Irak'ın zorufu da o zoruftan değil. Maşallah siyasilerimiz aparlı her şeyi, sümürüp de Irak'ı. İnşallah sizin yolunuzdan, başka yollardan da inşallah bir hal olur bizim için. طالب بحقوقنا وهي التعيين. طبعا احنا صار مده اكثر من شهرين احنا طالعين هالحر هذا الحر والبرد، راح ندخل فصل الشتاء ومعنا اخوات ايضا متظاهرات يطالبون بحقوقهم، ابسط حقوقهم هو التعيين. هناك طبعا اسماء، عدد 200 اسم تقريبا ذهبت وتم طبعا تمشيت هذه الاسماء، وطبعا احنا من البدايه متظاهرين، لكن تم رفع اسماء وتفاجئنا انه احنا لم يعني تحصل موافقة على أسمائنا. ما هو السبب؟ والآن نطالب السيد المحافظ أنه نقابل السيد المحافظ، فنتفاجأ أيضا من قبل قوات أمنية أنه السيد المحافظ غير موجود أو يعني مشغول أو كذا. يعني إحنا دائما نجي والأخوة الممثلين يدخلون ويعني دائما يواجهون السيد المحافظ لكن ما يحصلون أي نتيجة. إذا أنتوا تريدون تلتقون مع السيد المحافظ، مع جناب السيد راكان، حتى تشوفون مصيركم أو أسماءكم الصار. اي يعني نطلب انه نعرف شنو مصيرنا، شنو مصير الاسماء، وليش اجانا رفض، شنو السبب. يعني احنا اعدادنا قليله، يعني مو اعداد يعني كبيره مثل اعداد الاشخاص اللي فاتوا، يعني تقريبا بالالف اسم تقريبا. زين هذول لا تظاهروا ولا طلعوا، احنا متظاهرين، شبعنا حر، شبعنا برد، وما شفنا كل نتيجه. فلذلك نطلب من السيد الكاظمي، الناشد السيد الكاظمي وكل الجهات المختصه انه يجون يشوفون الوضع الكارثي هذا، لان صار مده طويله والشباب بعد ما يتحملون، وهذا كل يومين يعطونا بنج بنج بنج، شبعنا بنج. الى متى يا سيد المحافظ؟ الى متى يا سياده الكاظمي؟ وشكرا جزيلا. يعني سيد العزيز سيجلر الناشد ايضا من خلال قناه التركمانيه ومن خلال هذا البرنامج، برنامج صوتكم، باسم هؤلاء الشريحه، المطالبه من سيد محافظ كركوك باللقاء بهذه الشريحة والاستماع إلى مشاكلهم، إلى همومهم. كذلك أيضا نرجو من سيد المحافظ بعد اللقاء أن ينظر إلى طلبهم وإلى أسمائهم، الذي حسب ما تكلموا به الأخوة والأخوات بأنهم رفعوا الأسماء، ولكن من ضمن هذه الأسماء اللي طلعت الوحيد هذول أسماءهم المعهد والجماعة الهندسة، ما طلع أسماءهم. فنرجو من سيادة المحافظ مرة أخرى باللقاء والنظر إلى أسماء وقائمة هؤلاء أيضا ومتابعة مسألتهم كما يتحدث الأخ. سيوكي العزيز سيرجلر تكرر دون اختياره بيجون بلار تشخبلار بيجون بلار دا تكرر استنار براقتا ولن مسؤولاردن ساين واليدن دا بير görüşmə baxsınlar adları nə oldu. O adlardan dolayı bugün bunların sözlərinə görə adlar çıxdı, amma öz adları yoxdur. O qaimədə əsgürlük olub deyirlər. O əsgürlükdən dolayı bunların haqqları getdi. Fətikrar istəyirlər görüşmə Sayın Valiyidən, Rakan Səhid Cüburiyidən tikrar görüşməni istəyirlər. Ta ki baxsınlar o qaimədən dolayı bu adlar hayana üzləşdi.
Sevgili Aziz Seyirciler, tekrar sizinle devam ediyoruz. Türkmaniye, Irakis kanalından sesiniz programı. Başka bir konuya özleştik. Buralıkta da olan Cedde grubu adında bir mecmua, bir ekip çıkıplar. Bunların da görüşünü alalım, bunların da seslerini alalım. Bakalım sıkıntılar, istedikleri nerede? Selamun aleyküm. Aleyküm selam, rahmetullah barakat. Başımız emez. Sizler grup Cedde grubu adında. Ben. Bugün çıkmamız bunlarda ne bir amacınız var, ne bir mesajınız var? Biz vallahi bir çıktık bu grup yoluyla Çercü muhafaza yolunu kestik. Hatta ki insanlara bildirin ve özellikle Çercü muhafazına bildirin. Ve aynı vakitte belediye müdürüne bildirin. Siz boş boş yere zulüm kapısından insanlardan her emper üzerine 1000 lirasız. Yani memleket hakkımız bildik. Bir emper 9000 ise biz 10 veririk 1000 lirayı belediye için peçlemek için. Memleket temizlemek için. İyiydi. Bağdat hükümeti para verir mizaniye verir peçlemek için. Çercü'de her emper üzerine 1000 lirasız. Bu çi. Onun da üzerine vasıl gelirse için su parasında her iki ayda bir su karabasına yazdıktı ucur tanzifil medine. Eydi ben 3 defa para verilir size. 3 defa verilir size para, o para niyetsiz. Gelin bakın. Memleket hapsi pislik kaldı, çöp kaldırıptı. Memleket hapsi her sokakta olsun, her yerde olsun, her kurna bucakta pislik var. Eydi bu paralar hara gelir. Yani biz bu zulmümüzünden durduk bugün bildirgen insanlara, bildirgen hükümete, çarşı hükümetine ve Bağdat hükümetine bu yettiği bu zulümdü. Bu zulüm Allah Teala kabul etmez ve bizim de dinimiz, imanımız, zemirimiz kabul etmez çıştı olan mesele üzerine. Onun için sırf çarşı hükümetinden evvelen bu binler kaldırsınlar. Boş boş yer insanlar binler alırlar. Biz o yüzden aylıkla takhir olduk, cecileşirip. Onun da iş çağrı yoktu. Yol çağrısı filan var, filan var, korona var. Hele onun da üzerine bin lirası menden her emperi üzerine. Hatta ki memleket peçiliyorsunuz, gel peçiliyorsunuz, yok peçiliyorsunuz. Hele onun da bir nokta daha var. Pisliği affedersiniz. Her insan bırakıp çöpünü bırakıp da bir alakayı bir kişiye onu da kaldır şofuldan. Ay hava var. Bütün alemde yoktu. Somalda yoktu. Pisliği kaldırmak şofuldan. Bu ne bir akliyattı. Cets memleketlere ifa dostu görürsün insanları da peçildiler. Bir yerden pislik koku gelmir. Çarşıda giren Çarşı'nın tesi tarafından ulaşan şoro tarafından boy boyu pis koku gelir. Ne yüzünden? Çünkü ihmal var. Onun için bugün bildirin, hükümet, çarşı hükümetinde çok ihmal var. Bu zulümde razı edildik. Bugün durduk burada. 3 güne kadar hallet mesele, çözmek mesele, bu çarşı bütün yolların çısarık. خوبشان من کردو ولی بردم بلدی کرکوک بو اوی کوا پاری زبل خاشاق حال جیریه ام زبل براسی اما نه سیاری زبل بینین نه شاری کرکوکش هموی شوان راوا بزبل همو شونه کان کوچو قولانه کان بینین همو زبل زویلیا بو ام داوا لا شاروانی کرکوکین بلدی کرکوکین کوا بخودا شنو بکا بخویو بزانی ام پاره بو شورا ام ازانین گشنده و قناعتی کوا شوا مانگانا شوا 100 میلیون دینار کو دکتوا چیلی دی هر وای ساکا منظمه شی و همی درز بو داوی پینزارکا پینزار کو کو دو بوصل کوا تا ما هو همیشا هیچ شی بینی کوا تا 8000 نار ام یعنی شریک بو بم شریک خو بم فقیر خو و مانگانا 8000 بدا بو براسی اما ظلم چی زور لا خلاص چی شاری کرو کریت بو اما اما ما کردوا اگر هاتو پاری زبل خاشا هل نجیری اما لدوار روجا لدوحتو دایا خوبشان جی گورا اکین دجی ام استم الحكومه مخصصه فلوس ياخذون من كل امبير فلوس فوقها ياخذون من وصل مات المي هذا الموظف هو الاستاذ يعني ياخذون ثلاث مرات فلوس مره من الحكومه المركزيه مرتين من المواطنين ولا يدفعون اجور العمال ولا ينظفون يوميا
صاير ضجة إعلامية كبيرة في الفترة الأخيرة على موضوع التنظيفات وبعض المشاكل اللي بدها تحصل بهذا الموضوع. طبعا احنا السنة الماضية صار مؤتمر صحفي بالقاعة، يجوز بعض الإعلاميين كنتوا حاضرين بهذا المؤتمر الصحفي، شرحنا الوضع المادي والتخصيصات المالية والوضع المزري لمدينة كركوك وما راح تتوجه إليه بالسنوات القادمة، وحذرنا من هاي السنة من هذا العجز اللي راح يصير وتكدس النفايات. السيد مدير البلدية حكى بوقته وانطى التوضيحات والمبالغ المتوفرة وإلى آخره، وكانت النتيجة اللي بدها تشوفوه الحالية. ومع الأسف لا أقولها، أكو ناس وبعض الحركات وبعض المنظمات يستغلون هذا الموضوع لأغراض سياسية أو لأغراض ضغط على الإدارة. الموضوع مو موضوع إدارة، الموضوع مبالغ من بغداد مدى تخصص، الموضوع معرف عرقلة وروتين إداري معقد من بغداد. يعني إذا نقارن مع محافظات أخرى، محافظات ما تقدر بربع حجم كركوك مخصص إليها مبالغ 4 أضعاف كركوك. إحنا كل المبلغ اللي يجينا من بغداد من وزارة المالية ما تتجاوز 200 مليون دينار، 187 مليون للتنظيفات و13 مليون شوية الموضوع الحراس الوقتيين والمؤجرين لحراسة مواقع الأبنية والحدائق والخضراء. هذا المبلغ 200 مليون ده يجي من بغداد شهريا، يعني المبلغ اللي يحتاجه مدينة كركوك للتنظيف شهريا ما تقل عن مليار، ما تقل، والمليار ما راح يسده بالكامل. إذا تريد مدينة نظيفة كاملة تحتاج 1.5 مليار، يعني ده يجيني ربع المبلغ من بغداد وأقل من ربع المبلغ، بينما محافظات صغيرة ما أريد أجيب مسميات، تقدرون أنتوا إعلاميين تروحون تتقصوها، مدن صغيرة في الجنوب الوسط مخصص لها مبالغ 4 أضعاف كركوك، 4 أضعاف 200 مليون، ومساحتها ونسمتها ما تتجاوز ربع كركوك. فهذا الوضع الإداري خلى المدينة بوضع عزري، وهذه خلال المدة الفاتس خلال سنتين الفائتة، وخاصة من بداية هذا السنة وموضوع تفشي كورونا
والمعاناة اللي عانيناها حتى احنا كبلدية كركوك بموضوع التنظيفات وحظر التجوال اللي طول شهور 3-4 شهور، هذا حظر التجوال وإلى أن حصلنا موافقات إنه نشتغل يومي على التنظيفات، واللي معاناة اللي كانت الآليات والعمال والكوادر دا يعانوها من السيطرات والمفرزات الأمنية، هذا قلل الأداء. هي أساساً موضوع جاني حد كورونا وحظر التجوال قلل الأداء بعد للنص، وهي أساساً المبالغ المتوفرة للربع، هذا أدى إلى تكدس نفايات. تكدس نفايات مو أرقام صغيرة أقول لك 100 كيلو 200 كيلو، لا، أطنان 20,000 40,000 50,000 طن تكدس بالمدينة، وأنا مدى ألحق أشيل اليومي أنه بتكدس الكدسة مدى ألحق. سوينا حملة حملتين ويا الدوائر ساهموا ويانا، سوينا حملات ويا المنظمات، سوينا مساعدات منا منك، لكنه حقيقة مدى نقدر أنه نسيطر على كم النفايات اللي دا تنتج بكركوك يوميا بسبب عجز التخصيصات وعدم توفر التخصيصات وعدم مساعدة الحكومة المركزية إلنا بهذا الموضوع رغم كل المحاولات اللي تصير. اليوم السيد مدير البلدية بالبرلمان العراقي رايح الرئيس اللجنة المالية حتى يحاول ويحث ويلح على موضوع إنه يزيدون تخصيص كركوك على الأقل، لو ضعف حتى شوي نزيد الأداء للضعف على الأقل نقلل الكدس الموجود. وحقيقة هذا الوضع اللي اتولد مثل ما قلت لحضراتكم من الشهر الأول سبب إنه بعض الأشخاص الاستغلاليين وأصحاب النفوذ إنه يستغلون هذا الوضع إلى وضع تجاري، واللي دا تشوفوه هو دا تصير إنه صارت بهالأسبوعين الأخيرة إنه أكو شركة دا تفتر وتأخذ وصولات من الناس. إخوان البلدية ما لها علاقة لا من قريب ولا من بعيد بهذه الشركة، ومن وصلتنا الشكاوي من المواطنين عن طريق صفحتنا صفحة الفيسبوك على قيام أشخاص بجباية، اتوجه الشعبة القانونية وقام دعوة قانونية لدى الادعاء الآن في محكمة كركوك لغرض بدلالة القواطع لغرض إصدار أوامر قبض ومنع ذولا بإجراءات قانونية من أن يستوفون مبالغ مالية من مواطنين بصورة غير أصولية وغير قانونية. ومنها أن يقول لكل المواطنين أي أحد يدق باكم على مبالغ بوصل لا تدفعوها. الوصل الوحيد المسموح هو وصل المي، وصل دائرة المي اللي مثبت بأجور التنظيف، هذا الوصل الرسمي الوحيد، باقي الوصولات من أناس مستغلالين. وطبعا بعض المنظمات وبعض الحركات الأخرى همينة بدل ما يتطرقون للحقائق، بدل ما يتطرقون ليشوفون وضع الدولة كمنظمة أو مجتمع تكون شريك مع الدولة، أنت متمثل المواطن كوحدة ضد الدولة، المواطن هو أساس الشريك مع الدولة، هو الدولة شغلها أنه عملها هي بتقدم خدمة للمواطن، أنت كإعلامي أو كمنظمة أو كحركة أنت عليك أنه تتقصى الحقائق وتنشر الحقائق، مو تزيفها لمصالح شخصية أو تزيفها لمصالح حزبية. مع الأسف الشديد البعض دول الأشخاص اللي يزيفون الحقائق ويزيفون مصالح شخصية وأغراض سياسية. المهم هذا الوضع المتوفر بكركوك، وإحنا كبلدية كركوك نعترف بعجز إمكانياتنا، كبلدية كركوك نعترف واعترفنا سابقا ونحتاج الدعم بهذا الموضوع من كل الجهات، بالضغوطات على الإدارة ببغداد إنه تزيد المبالغ المخصصة، إنه توفر المبالغ المخصصة حتى نقدر نقدم الخدمة الأمثل لأهالي كركوك الطيبين. يعني موضوع الألف دينار اللي يضاف على المولد، سعر المولد أيضا من ضمن موضوع سعر المولد، احنا سابقا حكينا بهذا الموضوع وعطينا بها تصريحات. موضوع المبالغ اللي تستوفى من قبل المولدات هذه تستوفى من قبل محافظة كركوك بقرار من مجلس محافظة كركوك كأجور خدمة ليست خاصة بموضوع التنظيف فقط، هي مبالغ تستوفى جزء من عندها دي يحولوها الى البلدية كدعم لموضوع التنظيف، والأجزاء الأخرى تصرف بضمن أبواب وفقرات موجودة عندهم بقرار المجلس المحافظة بحينها. احنا الشهور كانوا بالعام تقريبا 150 الى 200 مليون حال، السنه وصلت الى 80 مليون، هذا الشهر المتوفر من عنده 24 مليون. يعني شهر تقل المبلغ مو شيء ثابت، ولا مثل ما قلت لحضرتك مو شيء ثابت او دائمي، هي مبالغ تستوفى كاجور خدمه بقرار من مجلس المحافظه، جزء من ادى تخصص للبلديه والاجزاء تصرف في ابواب ومصاريف اخرى. Hörmətli və möhtərəm əziz seyircilər, səsiniz proqramın sonuna gəldik. Bugünkü xonularımız inşallah gönlünüzə görə idi. Gələn sayda təkrar sizinlə olduq. Sayğı, hörmət qəbul edirəm. Kameraman Əhməd Tisinli və mən Əli Tisinli. Qalın, Allaha əmanət.